Şanxay Əməkdaşlıq Təşkilatının sədri statusunda Qazaxıstan Prezidenti Qasım-Cömart Tokayevın dəvəti ilə Şanxay Əməkdaşlıq Təşkilatının zirvə toplantısında iştirak etmək üçün Prezident İlham Əliyev Astanaya səfər edib. Astana şəhərinin Nursultan Nazarbayev Beynəlxalq Aeroportunda dövlət başçısının şərəfinə fəxri qaral dəstəsi düzülüb. Azərbaycan prezidentini, Qazaxıstanın baş nazirini, mavini Kanat Bozumbayev və digər rəsmi şəxslər qarşılayıb. Qeyd edək ki, bu prezident İlham Əliyevin Şanxay Əməkdaşlıq Təşkilatının zirvə toplantısında ikinci iştirakidir. Bundan əvvəl Şanxay Əməkdaşlıq Təşkilatının sədri statusunda Özbəkistan prezidenti Şavkat Mirziyoyevin dəvəti ilə dövlət başçısı təşkilatın Səmərqənd şəhərində keçirilən zirvə toplantısında iştirak edib.